Kim Allah'a təvəkkül edirsə, Allah ona bəsdir. Buna inanmırıq, işimiz dolaşığa düşür. Vallahi inanmırıq. İnansın, deyən Allah, sənə təvəkkül, getdik. Ağlım bunu kəsir, sənə təvəkkül. Yox. İnanmırıq, onda da o belə dolaşığa düşür. Problemə düşür. İnan, düz qərar ver, səhv də ehtimal var, amma ağılla qərar ver, deyən ağlım belə kəsin. Ya Allah, getdi, görək nə olur. Dinin bütün hökmləri asandır, həyat çox asandır. Səhvlərimizlə, etinasızlıqlarımızla çətinləşdiririk. Haram baxış, ondan imtina eləmək çox rahatdır. Amma imtina eləməmək çətindir. Bir şey ki, sən o arzuya çatmırsan, həsrətlə baxırsan, üstünə stres yaradır ruhda. Nə mənası var ki? Güya bir xeyirdən keçdin sən. Güya sənə xeyri olacaqdır. Heç bir mübarizədə sənin xeyrin yoxdur. Sən özü dərdsərdən qutardın. O baxışın həsrətindən bir ömürlük dərdsərdən qutardın. Bir dənə gözü o yana çəkməklə. Kimə sənə söyləmələr, bir deyanasan ki, mən sənə görə ilahi. Yox, çətinləşdirəcəkdin işi. Heç nə, onsuz da baxanda sənə nə olur ki, bir para belə deyə də ortada sənin ürəyində o həsrət çoxalır, gerçəkləşmir və içində stres yaradır. Din həm özü rahatdır, həm də rahat edir insan.